Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə bir ədəd yumurtadan, dadı damağınızda qalacaq, çox ləzzətli, bərəkətli, möhtəşəm bir qoxusu olan, sizi uşaqlıq illərinə aparan bir sini dolu, cəmli piroqun hazırlanmasını paylaşmaq istəyirəm. İnanın, bu günə qədər hazırladığınız bütün cəmli piroq reseptlərini unudacaqsınız. Videoya keçməmişdən öncə Videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün, kanalımın böyüməsi üçün videonun aşağısındakı like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Deməli, piroqu hazırlamaq üçün 5 stəkan ələnmiş un götürürəm. Stəkan ölçüm 200 millili kristal stəkanmadır. 280 stəkan şəkər tozu, 7 dolu xörək qaşığı istədiyiniz gemlə özümün hazırladığım qabartma tozu. Belə deyim də siz marketdən aldığınız üçün 2 paket qabartma tozu, 2 paket vanil və sössüz gü. Mənim mətbəximin əvəz olunmaz təbii kərə yağı olan Saba kərə yağından istifadə edəcəm. Saba kələ yağından isə 250 qram yəni istifadə edəcəm. Saba kərə yağı ilə bütün şirniyyatlar və yeməklər möhtəşəm alınır. Qeyd etdiyim kimi 5 stəkan unu ələkdən keçirib qab və əlavə edirəm. Üzərinə 2 dolu stəkan şəkər tozu əlavə edirəm. Üzərinə 2 paket qabartma tozu, 2 paket vanil əlavə edirəm. Qabartma tozunu özüm hazırlamışam. Baxmayanlar üçün linkini yerləşdirəcəm. Quru kütləni qarışdırıram ə qarışdırdıqdan sonra isə ə, yağ əlavə edirəm. Bir daha qeyd edirəm ki, mən ə, yağ ə, kərə yağını olaraq, yəni səbə kərə yağına üstünlük verirəm, çünki ə, hər zaman məni müəllimdən tutubdur və hazırladığım bütün şirniyyatlar, yeməklər səbə kərə yağı ilə möhtəşəm alınıbdır. Təbii kərə yağı olmağına qəti şübhəniz olmasın. Alın siz də şirniyyatlarınızı, yeməklərinizi bu möhtəşəm yağla dadlandırın. Və əvvəlcədən səbəkərə yağını otaq temperaturunda yumşaldıram. Bir belə bu cür bağlamada 200 qram olur. Ona görə mən yarım, yəni bağlamada o bir pakettən götürəcəm. Və ümumilikdə 250 qram kərə yağı istifadə etmiş oldum və əlimlə yüngül umaç halına gətirirəm. Hazır umac baxın belə olmalıdır. Əlinizlə sıxdığınız zaman barmaqlarınızın izi umacın üzərinə düşməlidir və ə, bir ədəd yumurta da, yumurta iri yumurta olmalıdır. Əgər iri deyilsə onda 2 dənə xırda yumurtadan istifadə edə bilərsiniz. Çalıram. Umacın çəhsinə əlavə edirəm və yenidən ə, xəmiri umac alına gətirirəm. Yumurtanı da yaxşı-yaxşı umac alına gətirdim. Ə, əlimlə sıxdığım zaman əgər izi düşürsə, artıq demək ki, hazırdır. Və Hazır umacı 2 hissəyə bölürəm, birini çox, birinə az edirəm. Çox hissəsini 6 hissəyə əlavə edəcəm. Az olanı isə üzəri üçün saxlayıram. Mən 4 günç soba listini hazırlayacağam. Bunun üçün listi yağlayıram. Üzərinə un əlavə edib, unu da hər tərəfinə yayıram listin və ə, çox umac olan hissəni listin qeyd etdiyim kimi alt hissəsinə bucur əlavə edib əlimlə eyni bərabər şəkildə yayıram hər tərəfə, biraz ə, pres şəklində basıb. Üzərinə isə istədiyiniz cəmdən, pavidladan istifadə edə bilərsiniz. Mən ə, bu ilin belə deyim ən axırıncı incir cəminə istifadə etdim. Siz çilək, ərik, şaftalı cəmlərindən də istifadə edə bilərsiniz. Cəmi də hər tərəfinə eyni bərabərlikdə Çəkdikdən sonra üzərinə qalan unla gördüyünüz şəkildə örtürəm və əlimlə bir az belə pres şəklində üzərindən basıram ki, umac biçdikdən sonra dağılmasın. Və əvvəlcədən qızdırılmış 170 dərəcəli sobada 30-35 dəqiqə ərzində üzəri qızarana qədər bişirirəm. Mənim sobamda 170 dərəcədə 35 dəqiqə ərzində bişdi və çox gözəl də bişibdi. Üzəri gördüyünüz kimi xəfif qızarıbdı. Çox qızartmağa ehtiyacı yoxdur. Onda qup quru quruyur. Elə bir asyəni qızarsa ə, kifayət edəcəkdi. İndi soyusun, kəsib içində göstərəcəm. Çox bərəkətli bir piroqdur. Bir yumurtadan bucür ləzzətli, dadlı piroq hazırlayacam və hər kəs də çox bəyənəcəkdi. Bu piroqundadır, ətri sizi inanın ki, uşaqlığınıza aparacaqdı. İnanmıram ki, yəni ə, kiminsə anası, yəni ə, uşaq vaxtı bu piroqdan hazırlamasın. Yup yumuşaqdır, çox gözəl ətri var, çox gözəl dadı var yəni məsləhətdir ki, bir dəfə də olsa hazırlayıb bu ləzzətli gemli piroqun dadını dadasınız. Əsl qonaq qabağına çıxan bir, belə deyim də, piroqdur. Yumşaqlığını özünüz də görürsünüz. Boyatlanmır. Ləzzətlə yeyəcəyiniz bir e, piroq olacaqdı. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol, ruzunuzu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videonu bəyəndinizsə, like elərək kanalıma dəstək olmağı unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.